İyunun 1-indən Azərbaycanda karantin qaydalarında bəzi yumşalmalar olacaq. Belə ki, bir sıra məhdudiyyətlər aradan qaldırılacaq. Nazirlər kabineti yanında operativ qərargahın qərarına əsasən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərində və Abşeron rayonunda dövlət orqanlarının işçilərinin tam fəaliyyətinə icazə veriləcək. Ölkə ərazisində iri ticarət mərkəzlərinin fəaliyyəti də bərpa olunacaq. Onların əzindəki uşaq və digər əyləncə mərkəzləri, kinoteatrlar və ictimai yaşayış məkanları istisna olunacaq. Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonu üzrə ictimai yaşayış məkanlarında eləcə də restoran, kafe və çay evlərində müştərilərə səhər saat 8-dən axşam 10-a qədər yerində xidmət göstəriləcək. Lakin ölkə üzrə bütün ictimai yaşayış obyektlərində qəlyan avadanlıqlarından istifadə və 10 nəfərdən artıq toplaşmaqla kütləvi şənliklərin, məclislərin təşkili istisna olunur. Yeni qərarla tamaşaçıların iştiraki olmadan açıq havada idman yarışlarının keçirilməsinə də icazə verilib. Lakin bir sıra məhdudiyyətlər iyunun 15-inə qədər hələ də qüvvədədir. Bunlar toy və yas mərasimlərinin keçirilməsi, yük daşımaları istisna olmaqla ölkə ərazisinə yerüstü və hava nəqliyyatı yolu ilə giriş-çıxışın dayandırılması, Bakı şəhəri, Sumqayıt şəhəri və Abşeron rayonuna eləcə də Gəncə və Lənkəran şəhərlərinə giriş-çıxış və ölkənin digər şəhər və rayonlarından yerüstü və hava nəqliyyatı ilə sərnişin daşımalarının dayandırılması, bütün təhsil müəssisələrində tədris, təlim-tərbiyə prosesinin dayandırılması iyunun 15-inə qədər davam edəcək.